Salam əziz Cənub bölgəsinin sakinləri, bildirmək istəyirəm ki, 18 sentyabr tarixindən həftədə 5 gün Masallı Bioloji Təbabət Klinikasında xəstələrimi qəbul edəcəm. Nevroloji problemlər olan insanlar müraciət edə bilərlər. Nevroloji problemlər nələr aiddir daha çox? Baş ağrıları, baş gicəllənmələr, boyunda ağrılar, beldə ağrılar, əllərdə ayaqda keymələr, yaddaş pozuntuları, panik atak, həyəcan təşviş pozuntuları, yuxu pozuntuları. Bu narahatçı olan insanlar bioloji tələbət klinikası ilə əlaqə saxlayıb müraciət edə bilərlər.